Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan özünün Türk adlandırılmasını təhqir kimi qəbul etmədiyini deyib. Bu barədə o, İravanda keçirilən forumda bildirib. Ermənistanda mənim özümü də çox vaxt Türk adlandırırlar. Ancaq bunu özümə təhqir kimi qəbul etmirəm, deyə o bildirib.